Böyük qürur hissi ilə Göyçayın fəxri sayıla biləcək Azərbaycanda ədliyyə sisteminin qabaqcıl nümayəndələrindən biri olan əməkdar hüquqşünas ədliyyə general mayoru Oktay Maksudovun vəfatından bir il ötür. Göyçay rayon icra hakimiyyəti başçısı Mehdi Səlimzadə, rayon ziyalıları, idarə təşkilat rəhbərləri, axsaqqallar, dindarlar, mərhumun ailəsi, yaxınları Oktay Maksudovun il dönümü münasibətilə keçirilən tədbirə toplaşaraq generalı abidəsini ziyarət edib, ruhuna dualar oxuyaraq xatirələrini bölüşüblər. Əvvəlcə Oktay Maksudovun həyat və yaradıcılığına həsr olunan video çarx nümayiş olunub. Rayon gəncləri, məktəblilər Oktay Maksudovun qəbrini ziyarət ediblər. Tədbirdə bildirildi ki, Oktay Maksudoğlu Maksudov 1937-ci ildə Göyçay şəhərində görkəmli ziyalı Maksud Maksudovun ailəsində anadan olub. Oktay Maksudov 1962-ci ildə universiteti bitirərək təyinatla Azərbaycan Respublikası Ali Məhkəməsinə göndərilir. Azərbaycan və rus dillərini mükəmməl bilən Oktay Maksudov Ali Məhkəmədə tərcüməçi vəzifəsinə işə qəbul edilir. 1964-cü ildə prokurorluq sisteminə qəbul olunan Oktay Maksudov Xətai rayon prokurorluğunun müstəntiqi təyin olunur. 1966-cı ildən 1973-cü ilədək Azərbaycan Respublikası Ali Soveti Rəyasət Heyətinin hüquq şöbəsində məsləhətçi, daha sonra baş məsləhətçi vəzifələrində çalışır. 1973-1984-cü illərdə isə Əzizbəyov rayonu Xalq Məhkəməsinin hakimi, Xalq Məhkəməsinin sədri vəzifəsində işləyir. 1984-cü ildə Azərbaycan Respublikası Ali Məhkəməsinə üzv seçilir. 1994-cü ilin iyulunda Ali Məhkəmənin növbədən kənar plenumunun qərarı ilə ona hərbi kollegiyanın sədri vəzifəsinin icrası tapşırılır. 2000-2010-cu illərdə Azərbaycan Respublikası Ali Məhkəməsinin hakimi vəzifəsində çalışıb. Qeyd edək ki, Oktay Maksudov 1984-cü ildə əməkdə fərqlənməyə görə Azərbaycan Respublikası Ədliyyə Nazirliyi tərəfindən fəxri fərmanla təltif olunub. 1995-ci ildə Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Oktay Maksudova ədliyyə general mayoru rütbəsi verilib. General 2018-ci il mayın 15-də vəfat edib və öz vəsiyyətinə uyğun olaraq doğma rayonda Əli Kərim adına parkda rayon icra hakimiyyətinin başçısı Mehdi Səlimzadənin göstərişi ilə Şəhidlər xiyabanında fəxri vətəndaşlar üçün ayrılan ərazidə dəfn olunub. Generalın vəfatından sonra onun xatirəsi əbədiləşdirilərək məzarı üstündə qəbir üstü abidəsi ucaldılıb. Elvin Qudratov, Dünya TV.